Azərbaycan Respublikasında koronavirus infeksiyasına 280 yeni yoluxma faktı qeydə alınıb. 632 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan oxu24.com-a verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 11 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 228.526 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 219.019 nəfər müalicə olunaraq sağalıb, 3.064 nəfər vəfat edib. Aktiv xəstə sayı 6.443 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6.144 ötən müddət ərzində isə ümumilikdə 2.347.951 test aparılıb.